Həzrət Zeynəb Salamullahın xütbəsi. Bu vaxt Həzrət Zeynəb Salamullah qəzəblənib yerindən qalxdı və aşağıdakı xütbəni söylədi. Əmir Əl-Möminin Əli Əleyhissalamın qızı Zeynəb Allaha həmd səna edəndən və Peyğəmbər Salavatullaha salam göndərəndən sonra bu ayəni söylədi. Çirkin əməllərə və cinayətlərə mürtəkib olanların aqibəti elə bir yerə yetişdi ki, Allah ayələrini yalan hesab eləyib onu ələ saldılar. Ey Yezid, elə bilirsən ki, bu geniş dünyanı, açıq səmanı bizim üçün darısqal edibsən və istəyirsən ki, bizi əsirlər kimi hər şəhərə, hər diyara aparasan? Elə fikirləşirsən ki, Allah yanında xar olduq və sən yüksək məqama çatdın? Buna görə özünə qürurlanır və şadlanırsan ki, dünyan abad olub və məqsədinə çatmısan? Elə fikirləşirsən ki, səltənət və padişahlıq sənin istəyinlə həmdəm olub? Yavaş get, yavaş! Məyər Allahın buyurduğu, küfr yolunu seçənlər güman etməsinlər ki, onlara verdiyimiz bir neçə günlük möhlət onların səadətləri üçün bir müqəddimədir. Yox, bu fürsətlər onların günahlarının çoxalması üçündür və onlar üçün qarşıda xaredici əzab vardır. Ayəsini yaddan çıxarmısanmı? Ey azad olunmuşların oğlu! Öz arvadlarına, kənizlərinə sığınacaq verdiyin halda Peyğəmbərin qızlarını açıq üzlə, çadrasız, örtüksüz düşmənlərlə birlikdə şəhər bə şəhər gəzdirirsən? Bu insafdırmı ki, Peyğəmbərin qızlarına uzaq, yaxın, yaxşı, pis adamlar tamaşa etsinlər? Halbuki bizi himayə edən kişilərdən heç biri sağ qalmayıbdır. Bəli, pak insanların ciyərini çeynəyib, sonra yerə atan insanlardan, əti, qanı, şəhidlərin qanından göyərən adamlardan necə rəhim gözləmək olar? Həmçinin həmişə düşmənçilik, kin və ədavət gözü ilə bizə baxan adamlardan necə dostluq gözləmək olar? Ey Yezid, indi sən məst və məğrursan. Günah etdiyini nəzərə almadan behiş cavanlarının ağası Hüseyn əleyhissalamın dişlərinə çubuqla vurursan. Əlbəttə, nə üçün də sevinməyəsən və belə şeirlər oxumayasan? Halbuki, Muhammed salavatullahın övladlarının qanına əllərini bulaşdırmış və yeryüzünün parlaq ulduzlarını söndürmüsən. Lakin bilməlisən ki, bu işinlə ölüm və bədbəxtliyini hazırladın. İndi də öz tayfanın ölülərini çağırırsan. Elə güman eləyirsən ki, onlar sənin səsini eşidirlər. İnşallah sən özün də tezliklə onlara qovuşar və orada deyərsən. Ey kaş, əllərim şil, dilim lal olaydı və o işləri görməyəydim, o sözləri deməyəydim. Zeynəb Salamullahın sözü bura çatanda nifrin edib dedi. Ey qüdrətli Allah, bizə zülm edənlərdən intiqamımızı al. Bizim haqqımızı onlardan tələb et və onları öz qəzəb odunda yandır. Ey Yezid, bu işlərinlə yalnız öz dərini soyub ətini parçaladın. Peyğəmbər salavatullahın övladlarının qanını töküb, onun əhl-i beytini əsir etməklə bu ağır yükü öz boynuna götürdüyün üçün tez bir zamanda o həzrətin huzurunda hazır olacaqsan. Həmin gün, qiyamət günü Allah Taala Peyğəmbəri və onun övladlarını bir yerə yığıb onların haqqını alacaq. Elə güman etmə ki, Allah yolunda şəhid olanlar ölüdülər. Əksinə, onlar diridilər və öz Allahının yanında onun ruzisindən bəhrələnirlər. Bir vaxt olar ki, Allah Taala və Muhammed salavatullah səni məhkum eləyər. Həmin gün sənə kifayətdir. Səni xilafətə çatdıranlar da tezliklə başa düşəcəklər ki, zülümkarların arasında ən zalımını seçiblər. Ruzigar məni səninlə danışmağa məcbur etsə də,
Səni kiçik və alçaq şəxs kimi tanıyıram. Sənin danlağını böyük və səni təhqir etməyi tərifə layiq bilirəm. Lakin gözlər qan ağlayır. Ürəklər qəm-qüssə odunda yanır. Nə qədər təəccüblüdür ki, Allah qoşunu şeytan qoşununun əli ilə öldürülür. Bizim qanımız düşmən əlləri ilə tökülür və ətimiz onların ağzında çeynənilir. Şəhidlərin pak-pakizə bədənləri torpaq üstündə qalıb və səhra canavarları onların bədənlərini parçalayırlar. Ey Yezid, əgər bugün bizi zor gücünə ələ keçirib, bunu özün üçün bir qənimət bilirsənsə, bir gün olar ki, ziyankarlardan olarsan. Həmin gün qabaqcadan göndərdiyin çirkin əməllərindən başqa heç nə sənə verilməyəcək. Allah Taala öz bəndələrinə qarşı zülümkar deyil. Biz öz şikayətlərimizi Allah Taalanın yanına aparacağıq. O bizim pənahımızdır. Ey Yezid, sən bacardığını elə. Öz hilə və məkirlərini işə sal. Bu işdə olduqca səy göstər. Amma Allaha and olsun ki, heç vaxt bizim adımızı tarix səhifəsindən məhv eləyə bilməyəcək, bizim vəy və nurumuzu söndürməyə nail olmayacaqsan. Çünki sənin ağlın azdır, ömrün qısa və tifağın sökükdür. Bir gün gəlib çatacaq, nida edən səslənib deyəcək ki, Allah zülümkarlara lənət eləsin. Allaha şükür olsun ki, bizim əvvəlimizi məğfirət və səadətlə başlayır. Axırımızı isə şəhadət və rəhmətlə bitirir. Allahdan istəyirik ki, öz nemətini şəhidlər üçün kamilləşdirib və onların əcrini artırsın. Bizi də onların ən yaxşı canişinləri qərar versin. Çünki o, bağışlayan və mehribandır. Yezid, Zeynəb salamullahın xütbəsini eşidəndən sonra dedi, Nalə edənlərin fəryadı, hönkür-hönkür ağlayanların qışqırıqları nə qədər də yaxşıdır. Ürəkləri dağlı növhə oxuyan qadınlara ölüm nə qədər asandır. Sonra Yezid, Şamın əyyanları ilə əsirlər haqqında məşvərət etdi. Onlar Əhl-i Beytin ölümünə rəy verdilər. Lakin Nöman İbni Bəşir dedi, Rəsulullah əsirlərlə necə rəftar eləyirdisə, sən də o cür rəftar elə.